Xarici təhsil şirkətləri sizi aldadıb. Xarici təhsil almaq isteyenlər çox diqqətlə bu videoya qulaq asın. Çünki bu deyəcəklərimi heç bir şirkət sizə nə demir, nə də deməyəcək. Onlar üçün ən vacibi sizə çox asan qəbul ala biləcəkləri ölkə və universitetləri təklif etmək, tez bazar sizin sənədləri hazırlamaq olur. Amma hər şey bununla bitmir. Kanala abunə ol, videonu bəyən, amma dostlarınla paylaşma keçək videoya. Həm kimi sənin də xarici çıxmaq istəyin var və gedib orada daimi yaşamaq istəyirsən. Çox gözəl istəyim var. Bundan geri çəkilmə. Amma diqqətli ol ki, gedəcəyin ölkə sənə təhsil verdikdən sonra yaşamaq icazəsi də versin. Açığın deyir ki, xarici təhsil almağa gedənlərin 90% ancaq təhsildən sonra orada yaşamaqdır. Qalan 10% isə sırf təhsil savad əldə etmək istəyir. Bunun üçün nə eləməlisən? Əvvəlcədən düzgün araşdırma elə ki, gedəcəyin ölkə məzunlara nə qədər işləmək, yaşamaq haqqı verir. Məsələn, bəzi ölkələr var ki, təhsil bitdikdən sonra sənə iş axtarmaq üçün çox az müddət verir və vermir. Başqa bir ölkə var ki, sənin daimi yaşayış icazəsi almağın üçün ən azı 5 il həmin ölkədə yaşamalısan amma təhsil aldığım müddət bu 5 il daxildir ya yox onu da bilməlisən. Çünki 4 il bakalavr oxuduqdan sonra cəmi 1 ilin qalır ki, daimi yaşayış icazəsi alasan. Amma həmin ölkə sənə məzun olduqdan sonra 5 il şərti verirsə, onda məcbursan ki 9 il qalasan və həmin ölkə sənin sevdiyin bir ölkə deyil. Sadəcə şirkət asan olsun deyə səni yönləndirlibsə, bu 9 il sənə çox çətin olacaq. Dözməli olacaqsan. Ya da ki, tələbələrə öyrətdiyim yollarla ən yaxşı təhsil proqramları və ölkələri seçirsən, həm təhsil alırsan, həm də yaşadığın müddət də bu ilə daxil olur. Məzun olduqdan sonra bir qədər yaşayıb işləyib, sonra daimi yaşayış icazəsinə müraciət edirsən. Bax bu dediklərimizə təhsil şirkəti demir. Çünki onlara vacib deyil. Ödənişli xarici təhsil mentorluq proqramına yazılmaq üçün profildəki linkdən keçid elə və yazıl. Daha sonra səninlə görüş təyin edib hazırlaşdırım. Sənədlərin yazılmaq qaydası, feedback verməyə və daha çox məlumatları sənlə bölüşəcəm. Unutma, xarici təhsil barədə ən dəqiq və rəsmi məlumatları mən paylaşıram. Kanala abunə ol, videonu bəyən, amma dostlarınla paylaşma. Uğurlar.